Siz siyasi bəyanat verdiniz, Cahangir müəllim. Siyasi bəyanat verirsiniz ki, mən sənin siyasi məhbus olduğuna görə, nə bilim, nəyə görə, nəyə görə, deyin, nəyə görə deyirsiniz. Sələflərin 100% birinci videonun başında var, videonun başında var demişsiniz. Siyasi səbəblərlə siz mənə problem yaradırsınız. Mən dedim ki, sən Mərkəzi Seçki Komissiyasına mən zəng eləmişəm, sizin yanınızda. Gətirmişəm. Götürün, siz deyin ki, intern eləmişəm. Gətirməmişəm. Nə çatışmır? Elə hər şey özündə. Nə çatışmır? O deyir, mən sənə bağışladım, bax bunu. Bax, bəli, o mən internetdə var, mən baxıram. Mən Seçki Məcəlləsini yaxşı bilirəm. Burada yoxdur, məhkumluq haqqında arayış yoxdur. 29 saylı Səbai Seçki İdarəsindən namizədliyini irəli sürən ictimai fəal Bəxtiyar Hacıyev götürdüyü imza vərəqələrini 550 imza topladıqdan sonra bugün Dairə Seçki Komissiyasına təqdim etmək istəyib. Amma ona bildiriblər ki, bu mümkün deyil, çünki onun sənədləri qaydasında deyil. Komissiyanın sədri müxtəlif bəhanələr gətirərək Bəxtiyar Hacıyevin sənədlərini götürməkdən imtina edib. Daha sonra Mərkəzi Seçki Komissiyasına müraciət edən Bəxtiyar Hacıyev mətbuatla əlaqə yaradaraq bu qanun suzluğun ictimailəşdirilməsini xahiş edib. Dairə Seçki Komissiyasının sədri mətbuatın ora gəldiyini eşitdikdən sonra vərəqələri qəbul etməyə razılıq verib. 29 saylı Səbai Seçki İdarəsinin sədri seçki kampaniyası başlayandan indiyə qədər bir neçə dəfə bizə əngəllər törədib, süni əngəllər. Bunun birincisi imza vərəqlərinin verilməsi ilə bağlı idi. Heç bir əlavə məhdudiyyət olmadığı halda seçki məcəlləsinə bizə əlavə vərəq vermək istəmirdi. Biz Mərkəzi Seçki Komissiyasına müraciət edəndən sonra bir vərəq də artıq aldıq, 550 imzanı topladıq. Bir neçə gündür müxtəlif sənədlərlə, tələblərlə, bəhanələrlə sənədləri qəbul etməkdən imtina edirdi. Mən maksimum dərəcədə çalışırdım ki, xoşluqla, konfliktsiz bu məsələ həll olunsun. Və bugün biz 550 imzanı gətirdik Səbai Seçki Dairəsinə və dairənin sədri dedi ki, siz əlavə olaraq məhkumluq haqqında arayış gətirməlisiniz. Bu arayış da asan xidmətdə verilir və bir gün ərzində verilir. Biz dedik ki, sənədləri qəbul edin. Seçki məcəlləsində belə bir tələb yoxdur. Mərkəzi Seçki Komissiyasına zəng etdik. Orada hüquq şöbəsinin müdürü təsdiq etdi ki, Seçki Məcəlləsində belə bir tələb yoxdur. Dairə özü bu məlumatları dəqiqləşdirməlidir. Amma dairə sədri bəzən siyasi bəyanatlar verir ki, siz siyasi məhbus olmuşsunuz, hərbi xidmətdə olmamışsınız, müharibə aparılan ölkədir, buna görə imtina edirəm. Sonra deyir ki, sizin imzalarınız doğru deyil. İmzaları alıb yoxlamamış bu bəyanatı verir ki, sizin imzalarınız doğru deyil. Böhtan atır ki, siz saxta yollarla imza toplamışsınız. Sonra deyir ki, imzaların sayı çatışmır və müxtəlif bəhanələrlə bu imza vərəqlərini qəbul etməkdən imtina edirdi. Mən canlı yayım edəndən sonra zəng etdilər hal-hazırda ki, gəlin sənədləri qəbul edirik, istəyirsinizsə gedək və siz də onlardan soruşun ki, niyə qəbul etmirdilər və indi niyə qəbul edirlər. Arayış əgər seçki məcəlləsinin tələbi idisə, niyə indi qəbul edirlər? Yox, tələb deyilsə, səhərdən bir neçə saatdır bizim seçki ilə bağlı hazırlıqlarımızdan bu zamanı alıb, niyə bizim vaxtımızı alırdılar? Siz MSK-ya bu ilə bağlı müraciət etdiniz? MSK-ya müraciət etmişəm, həm qaynar xəttə, həm hüquq şöbəsinə zəng etmişəm. MSK deyir ki, seçki məcəlləsində belə bir tələb yoxdur. Seçki məcəlləsində əlimdədir və Dairə Seçki Komissiyasının sədrinə biz dəfələrlə dedik ki, seçki məcəlləsinə göstərin məhkumluq haqqında arayış tələbi olub-olmamasını göstərə bilmir, deyir ki, sizin sənədləriniz qaydasında deyil. Soruşuram, hansı sənədlər konkret olaraq deyil, sənədləriniz qaydasında deyil. Gedin qaydasını salın, sonra gəlin. Baxmır ümumiyyətlə. Heç bir əsaslandırma yoxdur, deyir, siz Azərbaycan dilini bilmirsiniz. Mən sizə təkrar-təkrar deyirəm ki, sənədləriniz qaydasında deyil. Mən də deyirəm ki, siz Azərbaycan dilini bilin və deyin ki, hansı sənəd qaydasında deyil. Göstərin ki, seçki məcəlləsində bu tələb var və siz bu tələbi ödəmirsiniz. Ən pis halda sənədləri qəbul edin. Əsaslandırın rəsmi şəkildə ki, baxın, bu sənədlər olmadığına görə biz sizə imtina qərarı vermişik. Və biz gedək bunu məhkəmədə mübahisələndirək. Məhkumluq haqqında arayışın olmadığını deyəndən sonra nə deyirlər? Belə tələb yoxdur. O deyir ki, mən deyirəm ki, verməlisən, verməlisən, vəssalam. Hətta MSK-dan zəng edib ona dedilər ki, belə bir tələb yoxdur. O dedi, bəli, oldu, başa düşdüm, qoydu telefonu yerə, dedi, gedin, arayışı alın, sonra gəlin. Sədrin adı nədir? Cahangir müəllim. Sənətlərin toplusu yoxdur. Nə yox idi məsələn konkret olaraq?
Siz deyirsiniz ki, bu hüququnda arayış verilmektedir. Seçki məcəlləsində belə bir tələb yox idi. Siz gəldiniz, məndən xahiş elədiniz ki... Mən sizdən xahiş eləməmişəm. Xahiş elədiniz ki, baxın görün, bizdə hansı problem varsa imzalarda. Mən dedim ki, imzalarda problem var. Düzdür mü? Xeyr. Onda deməli, mən sizdən xahiş elərdim ki, sənədləri qəbul edin. Mən dedim ki, problemlər var. Siz dedim ki, gedin son problemlərə. Mən canlı yayında da gəlib, sənədləri qəbul edin. Mən də canlı yayında da demişəm ki, məlumat haqqında arayış tələbi var mı? Başqa sualınız var. İmzalarda problem necə olmadı? İmzalarda mən sizə deyim də, o yaxşı sualdır. Deməli, imzalarda seçicinin şəxsiyyət vəsiqəsi nömrəsi və verilmə tarixlərində səhvlər var. Özü də bilir, özünə də bilir. Demiş ki, yəni ki, gedin olaraq düzəldin, biz problem deyil, biz sizin sənədlərinizi qəbul edirik. Seçki məcəlləsində məhkumluq haqqında arayış sual edir, mən cavab edirəm. Və sizin sənədlərinizi qəbul edəcək, problem yox. Özü də dedim ki, problem yaratmayacaq sizə, çünki siz lazım Azərbaycan Respublikasının vətəndaşısınız, ona görə biz heç bir problem yaratmayacaq. Bizə problem yoxdur. Dedim ki, sabah gətiriniz, qəbul edəcək. Nəsə problem yarattı. Mən problemin səbəbini deyim, aydınlaşdıraqlar. Seçki məcəlləsində məhkumluq haqqında arayış soruşun da siz soruşmaya sorularınız var. Zəmətən həm suatı cavab verdiniz ya. Məhkumluq haqqında arayış və namizəd verməlidir. Mən sizə deyim, deməli, Tapcanov Hacıyevin 321.1 maddəsində cinayət işi açılmışdır vaxtı. Neçənci ildə? 211-ci ildə. Bundakı əskərlikdən yayma söhbəti. Mən elə biləm ki, bu belə lap ciddi bir məsələdir. Yəni ki, Azərbaycan Respublikası hal-hazırda müharibə şəraitində olur-olur, kimsə əskərdən yayılmaq mənfi bir şeydir. Onun üçün mən xahiş elədim bundan ki, məhkumluq haqqında sizin arayışınız varsa, götürün üstündən, gətirin, verin də. Nə problem var ki? Bu da problem yaratdı onun. Siz belə söhür ki, yaxşı ki, etiraf elədiniz. Yaxşı ki, etiraf elədik ki, baxın. Etiraf elədik ki, siyasi səbəbdə müharibə şəraitində olan ölkə əskərliyi bu, sizə hüquqi tərəfdən heç bir əsas vermir ki, namizədə qarşı. Yox, mən deyim ki, hüquqi mənəvi əsas vermir. Mənəvi əsas vermir. Siz burada mənəvi əsas vermir. Sual verirlər, yox, bir deyim. Sualı mən verirəm. Bu mənə mənəvi əsas verir. Bəlkə düzləyəmirəm, uşaqlar Azərbaycan Respublikasının vətəndaşları. İndi bu halda əskərlikdən yayma olar, yoxsa yox? O sizin işiniz deyil, siz şeyh deyilsiniz. Mən demədim qanuna. Mənəvi meyyan deyilsiniz. Bu qanuna zidd deyil. Bəs niyə qəbul edəmirsiniz? Mənəvi şeyləri, seçkiləri dairə seçki komissiyasının sədri heç vaxt mənəviyyatdan danışa bilməz. Seçkilərin necə keçirildiyini çox yaxşı bilirik. O sizin probleminizdir, bu da bizim problemimiz. Bəli, sizin probleminiz. Kanal 13 internet televiziyası. Sualımız ondan ibarətdir ki, siz deyirsiniz ki, sənədlərdə çatışmamazlıq olub. Bəs indi nə dəyişdi ki, onu qəbul edirsiniz? Yox, indi qəbul edirik, çünki görürəm ki, bu adam belə istəyir ki, qəbul edirsiniz. Dedim, pəralasıdır, gətir. Mən səhərdən istəyirdim. Bu səhərdən istəyirdim, mən sizin təklifinizi, mən istədim ki, siz gətirəsiniz bütün sənət toplusunu bir yerdə qəbul edirik. İndi ki, istəyirsiniz, pəralasıdır, qəbul edirik. Nə problem var? Səhərdə istəyirdim. Qəbul edirik. Problem nə var ki? Problem odur ki, siyasi bəyanat verirsiniz, bəyanat edirsiniz. Siz imza vərəqlərini yoxlamadan deyirsiniz ki, orada saxta şəhər var. Siz deyirsiniz ki, artıq yalan edirsiniz. Canlı yayında var. Siz mənim yayınız ki, canlı yayında var ki, baxın, mən də baxdım ona. Canlı yayında var ki, siz deyirsiniz ki, sizin 450 imzanız yoxdur. 550 imza, gəlin kanalların qarşısında 11 vərəq var. Səhvləri siz aydınlaşdırarsınız. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 vərəq. Hər birində də 50. Bir dəqiqə. Olar, bir dəqiqə. Olar, buyurun. Deməli, burada adamlar var ki, hansılar ki... O tərəfdə yoxdur. Hansısa, siz bu 21 dəqiqə imzaları toplayanda bununla müqavilə bağlanır. Bu, hansı bir bilinməyən adamlar... Qeydiyyatda araşdırılacaq. Qeydiyyatda araşdırılacaq. Qanunla müvafiq olaraq bu şəxslərdən hansılar ki, imza vərəqələri yığır, onlar mütləq müqavilə bağlamalıdır. Müqavilə bağlamayıb kimdənsə, onlar da bunun üçün imzaları yığır. Bu da ki, qanun yox, mən toplamışam, şəxsən toplamışam, qanuna ziddi problem yox. Suallarınız, başqa suallarınız var? Çox sağ olun, çox sağ olun, siz oxuyun, o bir sizin də verin, oxuyun, özünüz oxuyun. Yox, sənədlərin o bir sənədlərin, siz zəhvət olmasa mənə bir sənəd verin onların qəbul olması ilə.
Buyurun. Siz hangi kanaldan? Biz yeni Avaz Komitesi'ne televizyonuz. Oldu yani. Çok ben dedim bunun araştırdığını diyorsun ki. Araştırdım. Ama siz de diyorsun bizim namizelimiz değil mi? Bəli, bəli. Emlak hakkında. Emlakın bari de mevlamak. Onu vermiş o zaman. Bir zahmet olmasa sen bu araştırdık. Çatıraştı yaptın mı? Onu çatıralım ama seçim məcəlləsinə tələb olmadı. Amma sadəcə olaraq işləri başlamasına çatdırılır. Amma siz tələb edirsiniz. Bir də onun arayışın. İllik əmə yakın. Onu gətirəm. O problem. Görürsünüz, sənəddə toplusu yoxdur. Özgürlə edirək elədik ki, yoxdur. Yoxdur, verilmə sizə artıq sənəd kimi gəlir. Tələb olan sənədlə bağlı MSK-yə müraciət etmişsiniz? Mərkəz Seçki Komissiyasına müraciət etmişəm. Həm qaynar xəttə, həm hüquq şöbəsinə. Cahangir müəllimin özü ilə danışdılar. Və dedilər ki, seçki məcəlləsində belə bir tələb yoxdur. Dedilər yoxsa yox? Məni Mərkəz Seçki Komissiyasının qərarlarına hörmətin yanaşıram. Doğrudan da sənəddə biz əsas götürürük onun Mərkəz Seçki Komissiyası tərəfindən verilən bizə təlimatlara, seçki məcəlləsinə və biz bütün öz addımlarımızı seçki məcəlləsinə və onun təlimatlarına uyğun aparırıq. Mərkəz Seçki Komissiyası da dedi ki, məhkumluq haqqında arayış tələb olunmur. Buna görə sizin sənədlərini qəbul etməkdən imtina etməkləri qanunsuzdur. Hətta ondan sonra da siz imzaları qəbul etmək istəmirdiniz. İndi heç bir şey dəyişmədi, qəbul edək. Oldu. Çox sağ ol, səziyyət verdik sizə. Sağ olun, sağ olun. Sənədlərimizi alaq, çünki sonra deyəcəklər ki, sizin bizə arayış verməksiniz. Vərəqələr verməmişsiniz, ümumiyyətlər. Arayış verəm, ona görə də arayış mən əminəm ki, siz bir neçə digər namizədə belə bir tələblər qoymalısınız. Məndən sonra gəlib, məndən tez imza vərəqələri götürüblər. Bir neçə gün ərzində dərhal cavab verilib, qeydiyyat alınır, amma mənə problemlər yaranır. Digər namizədlərdən tələb edəmişsiniz məhkumluq haqqında rəyiş? Məhkumluq olanlardan hə? Kimdən varsa? Kimdən var, məsələn? Araşı dedim ki, araşı getirsin, onu da qəbul edər, çıxar arxasını. Yəni, biz problem yaradan adam deyilik. Başqa namizədlərə problem yaratmışsınız, amma mənə gələdirsiniz. Yox, heç kəs, sənə də. Mənə yaratmışsınız, məndən sonra gələn adamlara, məndən tez imza verə qədər edirsiniz. Bir dəqiq, o səhvini peçət vurdum, sonra da. Doktor Bey, sədrin sizə gətirdiyi argumentlər sizi qanə etdi mi? Təbii ki, yox. Birincisi, o qeyri-qanuni bir tələb irəli sürmüşdür. Hansı ki, Mərkəz Seçki Komissiyasına təsdiq etdi ki, seçim məcəlləsində belə bir tələb yoxdur. İkincisi, özünüz də şahid olduğunuz ki, siyasi bəyanatlar verir ki, siz əvvəl hərbi xidmətdə olmamışsınız və s. Ondan əvvəl hələ indi sizin kameraların qarşısında yox. Ümumiyyətlə, siyasi bir bəyanatlar verir ki, sən müxalif düşüncəlisən və s. Üçüncüsü, seçki sənədlərinə imza
vərəqələrini yoxlamadan herkəsiz oradakı imzalar saxladı. Yəni bu birbaşa böhtandır bizə, çünki bizim könüllülərimiz özümüz müxtəlif şəkillərdə gecə yarışlar gedib imza toplamışıq qapı-qapı. Digər namizədlər hansılar ki, heç bir neçə mənzildə olub foto paylaşıblar, amma onların üzünü görən olmuyor, onları dərhal problemsiz qeydiyyat alırlar. Amma mən gətirmişəm, bir neçə gün səbr elədim, sakit şəkildə. Düşündüm ki, ümumiyyətlə problemə ehtiyac yoxdur, amma son günlərə qədər uzadıb, hər gün bir bəhanə eləməkləri doğru deyil. Çünki sabah da deyəcək ki, yaşayış yerindən arayış gətir, birisi gün deyəcək ki, əmlak haqqında get əmlak komitəsindən arayış gətir, mən bunları gətirməyə məcbur deyiləm. Seçki məcəlləsinin tələbi var, tələb olunan sənədləri gətirmişəm səhər, qəbul etmirdi, amma heç bir dəyişiklik olmadan gətirdim, verdim, indi qəbul edirəm. Siz qeyd etdiniz ki, sizdən sonra gələn namizədlərə vərəqələr daha tez verilib. Bunlar haqqında nə deyə bilərsiniz? Deməli, 25 dekabrda mən burada olmuşdum, sənədlərini təqdim etmiş namizədlərin siyasətinə baxmışdım, orada bir namizədin adı yox idi. Amma sonradan, bir neçə gün sonra, məndən sonra bu dairəyə gələn adamlardan biri imza vərəqələrini götürdü və mən onda tələb kimi qoydum ki, necə ola bilər ki, məndən sonra gəlmiş adama imza vərəqlərini verirsiniz, amma mənə yox. O dedi ki, bəs əvvəllər gəlib, sizdən əvvəl gəlib. Halbuki siyahədə adının qarşısında qoyulduğu tarix köhnə tarix idi. Yəni, belə artıq başlayıb, mən istərdim ki, seçkiyə gedim, amma görünür ki, bu seçki yox, döyüş olacaq. Biz döyüşə getməliyik artıq. Səhifəmdə eləyim. Zəhmət olunsa, onda izah eləyin ki, niyə mənim imza vərəqələrimi qəbul eləmirsiniz? Yox, burdan mən çəkirəm. Deməli, əsgərdin yanılmasına görə siz mənə gətirməlisiniz ki, sizin üstünüzdən məhkumluq götürülür. Mən ərizə öhdəlikdə yazmışam. Azərbaycan Respublikası Ermənistanla müharibə şəraitində ola-ola. Siz siyasi qərar verirsiniz, belə çıxır. Yox, siyasi qərar verməyəm. Yox, hüquqi tərəfdən. Hüquqi tərəfdən mən sənədləri toplamışam, gətirmişəm sizə, imtina edirsiniz. Gətirin, lazım olan sənədləri gətirin. O sənəd toplusunu gətirin, orada çatışmamazlıq şeyləri də var. Çatışmayan şeylər var. Siz məndən nə tələb edirsiniz? Deyirsiniz ki, nə bilim, hərbi xidmət məsələsi nədir? Deməli, imza vərəqələrində səhvlər var, imza vərəqələri 100% yoxlamışsınız. Toplanmayıb, yoxlamışam, toplanmayıb. Nə vaxt yoxlamışsınız? Qəbul eləməmiş necə yoxlamışsınız siz? Mən baxmışam, görürəm ki, yox. Yox, siz qəbul eləməmişsiniz. Mən indi gətirmişəm imza vərəqələrini, baxam. İmza vərəqələri var, siz qəbul eləməmiş, artıq indidən deyirsiniz ki... 450 imza yoxdur. 550 imza var. Gedin onu. 550 imza var. Gətirin sayaqda bir-bir sayaq baxın. Mənim vaxtım yoxdur saymağa. Siz niyə qəbul eləmirsiniz? Siz niyə qəbul eləmirsiniz? Onu əsaslandırım da. Sənədlərin toplusu sizdə yoxdur. Siz hansı sənəd yoxdur? Çatışmır. İmza vərəqələrində 450 imza yoxdur. Siz bayaq dediniz ki, məhkumluq haqqında arayış gətirməsən. Məhkumluq haqqında arayışı da təbii ki, onu da gətirməlisiniz. Məcəllədə zəhmət olmasa göstərin onu mənə. Baxın, məcəllədə zəhmət olmasa göstərin. Mən MSK-da zəng elədim, hüquq şöbəsindən sizinlə bərabər danışdıq. Dedilər ki, yoxdur. Yox, niyə qəbul eləmirsiniz? Bəxtiyar müəllim, Bəxtiyar bəy. Niyə qəbul eləmirsiniz? Niyə? Çünki sənədlər 100% hazır deyil sizdə. Qəbul eləyin, imtina verin. Deyin ki, əsaslandırın, imtina verin, imtina verin. Əsaslandırın, başa düşürəm, mənim də vaxtım yoxdur, itirmək istəmirəm vaxtımı. Əsaslandırın, niyə qəbul eləmirsiniz? Sənədlər 100% yoxdur sizdə. Hansı sənəd yoxdur? İmza vərəqələri 450, 900 dənə sənədir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 və 11 vərəq. Hər birində 50 imzadan 550 imza eləyir. Sənədlər, siz bunu bəyan eləmirsiniz. Siz dediniz ki, sizdə sənədləriniz saxtadır. Yoxlamısınız? Yoxlamışam. Nə vaxt yoxlamısınız? Mən sizə verməmiş, yoxlamamış necə deyə bilər saxtadır? Siz gətirdiniz, məndən xahiş elədiniz ki, baxın, mən də baxdım, dedim ki, sənədləri gətir, gətir, sonra biz siz dediniz ki, məhkumluq haqqında arayış gətirmək lazımdır. Nə vaxt gətirirsiniz? Mən məcəllədə göstərin zəhmət olmasa, mən məhkumluq haqqında arayış gətirməliyəm. Zəhmət olmasa göstərin də. Göstərin. Çünki mən dedim ki, sizə, bəli, Amerikada yaşamısan, get oxu, savadda oğlansan, get oxu da. Məhkumluq haqqında arayış tələb olunmur, mən Mərkəz Seçki Komissiyasından da... Mən getməyəcəm heç bir yerə, Cahangir müəllim, qəbul eləməz, qəbul eləyəm, çağırın, problem yoxdur. Davacı. Yox, zəhmət olmasa ki, çağırın, polis çağırın. Siz siyasi bəyanat verdi, Cahangir müəllim. Siyasi bəyanat verirsiniz ki, mən sənin siyasi məhbus olduğuna görə, nə bilim, nəyə görə, nəyə görə, deyin, nəyə görə deyirsiniz? Sənədlərin 100% toplusunu gətirginə... Birinci, videonun başında var, demişsiniz.
siyasi səbəblərlə siz mənə problem yaradırsınız. Mən dedim ki, sən mərkəzi seçki komissiyasına mən zəng eləmişəm, sizin yanınızda. Gətirmişəm, gətirmişəm. Götürün, siz deyin ki, imtina eləmişsən. Gətirməmişsən. Nə çatışmır? Elə hər şey özündə. Nə çatışmır? O deyir, mən sənə bağışladım, bax bunu. Bax, bəli, onun mən internetdə var. Hə, mən baxıram. Mən seçki məcəlləsini yaxşı bilirəm. Burada yoxdur, məhkumluq haqqında arayış yoxdur. Siz götürün imtina eləyin də. Götürün imtina eləyin. Deyin ki, siz sənədləri əksik vermisiniz, imtina eləyin. Niyə götürmürsünüz axı? Niyə götürmürsünüz, Sangir müəllim? Mən sizdən hər şeyi istədim ki, xoşluqla olsun, amma problem yaradırsınız. Elə ilk qapını bağlayıb qəbul eləmirsiniz dairə sədri. Məhkumluq haqqında arayış seçki məcəlləsində tələb var. Məhkumluq haqqında arayış var. Tələb kimi var. Mən yazmışam ki, yoxdur. Siz də sorğu göndərmişsiniz. Nə məlumat almışsınız? Onun əsasında qərar verin də. Götürməkdən imtina eləmək nə deməkdir? Yox, sənədlər tam olsun. Nədir çatışmayan? Nədir çatışmayan? Bəzinin adı nədir? Götürün, adını deyin də, bəzisi nədir? Mən gətirmişəm də, buradadır. Sənədlər buradadır. Niyə qəbul eləmirsiniz? Cangir müəllim, nə çatışmır? Sənə min qədər çatışmır. Çatışmır sənə. Hansı konkret? Konkret imza vərəqlərin lazım olan qəbul eləyin, siz qərar verin ki, biz qəbul eləmirik də. Qəbul eləyin zəhmət olsun. Qəbul eləyin. Elin gətirin qəbul eləsin. Burada yox, harda qəbul eləyirsiniz? Sabah qəbul eləyirik. Sabah. Niyə bu gün qəbul eləmirsiniz? Çünki sənədlər düzgün gətirsə. Yox, bu gün olduğu kimi qəbul eləyin, sonra da imtina eləyin də. İmtina eləyin ki, biz mən imtina eləmək istəmirəm. Mən istəyirəm ki, sənədlər 100% normal olsun. Hansı çatışmır? Hansı çatışmır? Yox, hansı çatışmır? Konkret deyirsiniz sənədlər. Sən bir dəqiqə, sən Azərbaycançı bilmirsən. Mən çox yaxşı bilirəm Azərbaycançı. Sən çatışmır sənədlər. Hansı çatışmır? Hansı çatışmır? Mən sənə dedim, imzalar vərəqələri çatışmır sənədlər. 11 imza vərəqəsi var. Bir dənə gətirin zəhmət olmasa. 11 imza vərəqəsi var. Hamısı da dolub. Nə çatışmır? Siz qəbul eləməmiş necə bilirsiniz ki, orada nə var, nə yox? Mən gəldim, xahiş elədim. Mən sizdən xahiş eləməmişəm. Cəngir müəllim, baxın. Siz dediniz ki, baxaq. Mən də yoxladım, gördüm. 11 dənə imza vərəqəsi var. İmza vərəqələrində götürün imtina eləyin də. Mən sizə nə deyirəm ki, götürün. Mən istəyirəm sənə qeydiyyata alım. Qeydiyyata alan adam götürər, alar da. Mən də sizə sabah məhkumluq haqqında arayış gətirəcəm. Mən də sabah sizə məhkumluq haqqında arayış gətirəcəm. Sabahlarsa gətir. Mən sənin sənədlərini qəbul edirəm. Mən bu gün qəbul edirsiniz, mən də sizə məhkumluq məcəllədə olmayan şeyi tələb edirsiniz siz məndən. Siz məndən məcəllədə olmayan şeyi tələb edirsiniz. Mən səndən. Dünən də götürmədiniz, bu gün də götürmürsüz. Sabah da deyəcəksiniz başqa. Məcəllədə hansı maddədə var? Harda var? Məcəllədə olan şeyləri tələb edirəm. Səndən. Harda var? Götürün, zəhmət olmasa. İmtina verin. Mən sənə deyirəm, gətir, sabah götürürəm. Bəlkə düz demirəm. Sabah. Niyə bu gün götürmürsünüz də? Çünki sənəd toplusu yoxdur. Hansı sənəd? Siz məhkumluq haqqında arayış deyirsiniz, yoxdur məcəllədə bu. Onu da gətir. Onu mən sizin xətrinizə gətirmək istəyirəm sabah. Sabah. Amma bu gün bunu götürün. Bu gün bunu götürün. Onu da mən sizə əlavə olaraq gətirəcəm. Sabah gətirirsən, götürürsən. Yaxşı, problem yoxdur.